Sual verilir ki, deyirlər evin, maşının, qonşunun, həyat yoldaşının düşərli olub olmaması var. Bu barədə nə deyə bilərsiniz? Yəni, bu barədə hədis var və alimlərin də fikir ayrılığı var bunun izahında. Bir 5 görüş gətirirlər. Deməli, deyənlər də hansı ki, yəni düşər-düşməzliyi var evin, maşının və həyat yoldaşının. Yəni bunu da, yəni belə demək əlbəttə ki, başqa problemlərə də qapı aça bilər. Amma necə olur? Artıq baş hadisələr baş verəndən sonra, məsələn, misal olaraq maşını götürsək, yəni maşın tez-tez xarab olur. Və düzəldir, başqa bir problem. Düzəldir, başqa bir problem çıxır. Yəni ondan qurtara bilər. Yəni belə, yəni buna demək olar ki, artıq bu qədər problemlər baş verdikdən sonra, yəni onu satmaq daha yaxşıdır. Amma Şeyx Alban Rahimullah gətirir ki, yəni o hədisin deyir, əvvəli var. Əvvəli belədir ki, inkana şu'mu fi şeyin kana fi thalath. Əgər o bədlik, düşər-düşməzlik olsaydı üç şeydə olardı. Deməli, bu o deməkdir ki, bunlarda da yoxdur. Olsaydı, olardı. Ona görə bu, inşallah, bu daha yaxın görsənir. Daha yaxın, çünki belə deyiləndə düşər-düşməzlik insanda hətta vəsvəsələrə qapı aça bilər. Yəni evdə müəyyən bir problem oldu, ya bu ev düşmür, mən evi satım, ya yaxud da maşında yüngül bir problem olan kimi onu satım və yaxud da yoldaşı nəsə bir problem görən kimi yəni onu boşalsın. Yəni artıq problemlərə yəni qapı aça bilir, yəni bu forma deyilməz. Ona görə o şeyxin dediyi kimi, hədisin əvvəli gələrsə, inkana şu'mu fi şeyin, əgər bədlik və yaxud da düşər-düşməzlik olsaydı, üç şeydə olardı, yəni bu deməkdir ki, bunların özündə də yoxdur.